Kriminal xəbərlər, xüsusilə də insan ölümü ilə nəticələnən cinayətlərdən bəhs edən materiallar təbii olaraq cəmiyyətdə rezonansa səbəb olur. Son dövrlər qadınların qətli, intiharı ilə bağlı belə hallar daha çox diqqət cəlb edir. Səbəb isə yəqin ki, bu halların silsilə xarakter daşımasıdır. Bu məsələdə hətta medianı günahlandırıb xəbər yayımını təbliğat kimi qiymətləndirənlər də olur. Mütəxəssislər hesab edir ki, son dövrlərdə ailə daxili zorakılıq hallarının artmasının səbəblərindən biri də psixoloji durumun dəyişməsidir. Buna əsas səbəb kimi pandemiya və onun yaratdığı depresiv əhval-ruhiyyə göstərilir. Amma əlbəttə ki, hər qətil intihar hadisəsini dünyanı bürüyən qlobal problemlərlə əlaqələndirmək də doğru olmaz. Hər bir ailəyə fərdi münasibət olmalı, onlardan risk qrupuna daxil olanları vaxtında müəyyənləşdirilməlidir. Ölkə üzrə məişət cinayətlərinin qarşısının alınması üçün müxtəlif işlər görülür. Onlardan biri də icra hakimiyyəti səviyyəsində monitoring qruplarının yaradılmasıdır. Həmin qrupların əsas məqsədi ərazi üzrə problemli ailələrdə qabaqlayıcı tədbirlər görüb məişət zorakılığının baş verməsinin qarşısını almaqdır. Bunu Ailə, Qadın, Uşaq Problemləri Komitəsinin sədr müavini Sədaqət Qəhrəmanova deyir. Monitoring qrupları təkcə faktla yox, onlar təhlillər aparmalıdırlar və hər bir ərazidə belə zəif ailələr, hansı ki risk qrupunda olan ailələr müəyyənləşməlidir və onlarla önləyici tədbirlər həyata keçirilməlidir ki, bu istiqamətdə də həm bu TWINIC layihəsi çərçivəsində ona görə də monitoring qruplarının səlahiyyətləri, onların hüquq və vəzifələri müəyyənləşməlidir. Onlar yaranıblar, amma hüquq və vəzifələri, onlar nə iş görməlidirlər, nə etməlidirlər istiqamətində tədbirlər təbii ki, güclənməlidir. Bu qəbildən olan problemlərlə məşğul olan daha bir qurum isə yerli özünü idarə etmə orqanları, bələdiyyələrdir. Yeni yaradılmış komissiyalar hələlik 30 bələdiyyədə fəaliyyət göstərir. Bu komissiyalar yaranıb layihə çərçivəsində. Amma layihə çərçivəsi öz yerindədir. Biz artıq bütün qurumlarla əlaqə saxlayaraq, yerli icra hakimiyyətlərinə əlaqə saxlayaraq, yəni yerli icra hakimiyyətlərinin özlərinin marağında olsun ki, bu komissiyaları yaratsınlar və fəaliyyəti gücləndirsinlər. Bilirsiniz, yəni heç kim gözləmə mövqeyində olmamalıdır. Hər ərazidə yerli deməli qurumlar, yerli icra hakimiyyətləri, yerli bələdiyyələr, yerli özünü idarə etmə yəni qurumları öz əhaliləri ilə maraqlanmalıdırlar. Onların belə bələdiyyələri götürək, onlara səs verən o ailələr, o insanlar, onların problemləri nədən ibarətdir, onlara hansı dəstək vermək lazımdır, hansı ideoloji tədbirlər həyata keçirilməlidir. Yəni, heç kim gözləmədən yerli qurumlar bu işlə məşğul olmalıdır. Ailə, Qadın, Uşaq Problemləri Komitəsi qadınların iqtisadi güclənməsi üçün də müxtəlif işlər görür. Onlardan biri də qadın resurs mərkəzlərinin yaradılmasıdır. Boşanmış qadınlardır, ailəsində problem olan qadınlardır, hüquqları pozulmuş qadınlardır, məişət zorakılığına məruz qalmış qadınlardır. Bunlarla müvafiq seminarlar, treninglər həyata keçirilir, onlara müəyyən bacarıqlar öyrənilir və onlara dəstək verilir ki, onlar öz kiçik bizneslərini açsınlar və iqtisadi güclü olsunlar. Çünki iqtisadi güclü olan qadının heç vaxt düşünürəm ki, hüquqları pozula bilməz və bu istiqamətdə artıq 9 rayonda qadın resurs mərkəzləri fəaliyyət göstərir. Biz bu layihəni BMT-nin inkişaf proqramı çərçivəsində həyata keçirdirik və Almaniya Əməkdaşlıq Təşkilatının deməli maliyyə dəstəyinə həyata keçirdirik. Və bu illəri 7 rayonda da əlavə nəzərdə tutmuşuq ki, əsas deməli müharibə bölgəsi olan rayonlardır bu. Tərtərdir, Ağdamdır, Füzulidir. Ağcabədidir. Bu rayonlarda yeni resurs mərkəzlərinin yaranması layihəsinə start verilmişdir və biz bu yaxında o regionlarda olacağıq. Göyçay rayonunda biz bu yaxınlarda ilə bayram qabağı yeni bir resurs mərkəzinin açılışını təqdim etdik. Əlbəttə, mediada belə hallarda məsuliyyətini dərk etməlidir. Gündəmi zəbt edən kriminal xəbərlərlə yanaşı, belə xəbərlərin olmaması üçün qadınların maariflənməsi, hüquqlarını bilməsi istiqamətli materiallar da hazırlanmalıdır.